xilafətin qəsb edilməsi. İmam Hüseyn əleyhissalam belə buyurur. Əbu Bəkir və Ömər bu işi, xilafəti qəsb etdilər. Halbuki bu iş tamamilə bizə aid idi. Bizə nənənin aldığı miras payı qədər bir pay ayırdılar. Allaha and olsun ki, qiyamət günü cəmaat biz Əhl-i Beytdən şəfaət istədiyi zaman, onlar özlərini məzəmmət edəcəklər.